real vəziyyəti göstərəcəyik. Məsələn, onsuz da çıxanlar var idi. Bu qadağaya məhəl qoymayanlar var idi. Havaların isinməsi ilə evdə qalmaqda çətinlik çəkən çox sayda 65 yaşdan yuxarı sakinləri şəhərin küçələrində görmək olar. Martın 20-sindən bayram günündən çıxmamışım. Ha, indi çıxmışam. Ha, bu mən məhəlləmdə. Ha, bura geyirəm, oradan ha, bura gəlir. Bir yarım saat. Geyirəm da evə. Otururuq, nə qədər 2 ay oturmuşam. Bu 2 gün çıxıb, buralarda hər yerini çıxıb geyirəm. Bəs əlcək maskanız da yoxdur. Vallah, bala pulla da hamısı. Allah, o da qənaət. 65 yaşdan yuxarı şəxslərin evdə qalması ilə bağlı qadağalar tətbiq olunsa da, heç də buna bütün yaşlılar əməl eləmir. Elə bu yaşlı şəhər sakini kimi. Soruşaq görək evdən niyə çıxıb? Ha, bu dəqiqə gəlmişəm, özümüm. Ha, bu dəqiqə bax bura çatmışam, ha, bu dəqiqə. Niyə evdə qalmırsınız bəs? Evdə qalmışam. Mən 2 aydır quran haqqında ürəyim qısılır da, da öz ayağımda paralizdir burası. Hələ gəlirəm güzələ. Lakin sorğu zamanı yaşını gizlədib evdən çıxmağına bəhanə gətirənlər də oldu. Yuxarı yaşınız yoxdur 65. Yox, yox. Ağarmağım var. Mən anamdan ondan başmaq rahatdır. Həkimlər isə deyir ki, yaşlı insanların evdə qalması onların digər xəstəliklərə yoluxmasına gətirib çıxara bilər. Evdə edilən idman təmiz havada gəzmək qədər effektini verməsə də, hazırda bu tək çıxış yoldur. Əks halda oturaq həyat ahıl insanlarda ağır xəstəliklərin yaranmasına gətirib çıxara bilər. Yaşlı insanlar gərək küsməsinlər, inciməsinlər, ev şəraitində sanki bir özlərinə açıq hava kimi hiss edib şərait qursunlar. Otağın havasını hər bir saatdan bir dəyişmək, gün düşən otaqda yataqlarını keçirmək, evə soğan doğrayıb qoymaq, göyərtilərdən, meyvələrdən çox istifadə etmək, bir də idman hərəkətləri. Hər bir halda sağlamlığımızı aidiyyatı qurumlarla yanaşı özümüzlə qorumalıyıq. Həmin şəxslər öz sağlamlığı üçün ev şəraitində lazımi profilaktik işlər görməlidir ki, səhhətində digər problemlər üzə çıxmasın.